Leyla xanım, ben sizinle bir neçə sərgilərdə rastlaşmışıq. Mənim üçün ən gözəl xatirələrdən biri bu fotoda sizinle çəkdirdiyim həmin sərgilərdən birində. Bir neçə başqa sərgilərdə də iştirak etmişəm. Türkiyə səfirliyində yapın sərgisiydi, Nəsim Yəhəsrolunla. Bundan başqa akademiyada çəkilən baxışlarınız olub, o zaman qeyd alınan fotoların var idi və mən belə bir şey dedim ki, hər əməliyyatdan sonra hər əməliyyat mənim üçün bir uğur olduğuna göre hər əməliyyatdan sonra mən həmin anı lentə almağı istəyirdim. Bu da əməliyyatlardan sonra idi. Bu fotoda isə mən sonuncu əməliyyatından sonra çəkilib və 4-cü əməliyyatdan sonradır. Bununla da mənim əməliyyatdan başa çatdı və mən axır ki sizin köməkliyinizlə ayılar arabasından xilas olub ayaq üstə qalxdım.